Avqust 2016-cı il, yəni bir ay bundan qabaq basqın olub. Mən evdə olmamışam. 2 gün idi işə gedirdim. İndi bir aydan çoxdur mən yatmıram. Gördüyünüz o küncdəki yerdə otururam. Bu nə deməkdir bu? Mən xahiş edirəm ki, lazım orqanlar baxsın buna və mənə kömək eləsinlər. 29 saylı mənzil mənim qapımdır. Bu binada bir dənə 28, bir dənə 29, bir dənə 30 var. Onlar öz başına tutub söküblər ki, çəkib qırağa qoyublar, nə tərzə qəddarlıqla qoyublar pilləkənə ki, güya ki, bu 29 çıxardıblar ki, bunlar 29 ada yaşayır, mənim mənzilimi zəbd edənlər. Basqın ediblər, əşyalarımı uğrayıblar, bütün çölə töküblər, gördüyünüz kimi kadrlarda görkür. Mən Azərbaycanın hərbi geyimlərini işləmişəm 15 il, 30 il fasiləsiz iş stajım var. Vətəndaş özünün göstərməsini istəmir, bu xanımın qonşularından biridir. Və bu təsdiq edəcək ki, bu mənzil əvvəldən kimə məxsus olubdur? Bu mənzil kimə məxsus olubdur? Nərminə xanıma, bu qədər. Əmmədova Nərminə Tofiq qızı. 1974-cü ildə Gəncədə tikiş fabrikasında tikişçi kimi işə başlamışam. Qabaqçıl tikişçi kimi məni göndərdilər. Elə Gəncədə yerləşən Azərbaycan Texnologiya İnstitutuna 1989-cu ildə oranın əyani şöbəni bitirəndən sonra məni göndərdilər Bakıya. Yüngül sənaye işçiləri üçün tikilən bu yataqxanayı yerləşdirdilər. Bura mənə verilib. Yüngül sənaye nazirinin verdiyi vəsiqədə də yazır ki, abispeçiz, jıl, ploşedi, izolirvınım, vni oçiridi. Bunlar məni hələ yataqxanada yerləşdirdiyi bəs deyil. İndi 2009-cu ildə mən evdə idim. Deməli, mənzilə doluşdular bacı, qardaş yezinə, Ələt qəsəbə sakinidir. Qaradağ rayonu Ələt qəsəbəsi, Şıxlar küçəsi, ev 69-da yaşayan. 1983-cü il təvəllüdlü Nur Əhmədov, Telman, Nurbabaoğlu. Deyir, 50 minlik evim var, buranı da hökumətdən qopardırıq. Arvadımın köşkün adından istifadə edib. 2010-cu ildə buranı təzdəndən hördülər bu aranı. Ki, güya ki, bu otaq güya 29 adı, beydir, mən bilmirəm. Bu mənzil 29 saylıdır. Qabaq mənzil, görsünüz qonşun ki, 28. Nətər olur, bir-birinə də 28, tək olur, 29 A, B, C. Yoxdur belə bir şey. Sənət də yoxdur. Çıxartmalıydılar. Amma bunlar arxasında dayanırlar. Bunlardır, bu adamlardır. Hə, budur. Mənzilimə girən budur, bu da bombaçısıdır. Mənə yıxdı, döydü mənzildə. Yəni, bu evə gətirib əri, bax, indi də görsünüz, yoxdurlar evdə. Bunlar buranı bağlayıb çıxıb gedirdilər. Orada qapı olmalıdır. İndi bunlar burada yaşamır. Xeyr, bunlar buranı alır uşağı üçün. Mən deyir, oğlum var, oğlan doğmuşam, deyir. Bu mənim şəxsiyyət vəsqəm. Burada 29-dur, A, B yoxdur ilk gündən, 1989-dan mən burada yaxdım. Yüngül sənaye nazirinin verdiyi vəsiqədir ki, abispi... Yox, vəsiqə, o dedi. Sən vəsiqəm. Bəli, vəsiqədir ki, abispiçi jılploşidi izolir bunun, jılın pomişeniyə, demir ki, yataqxana verir. Bakı tikişeyinin orada idi, evin orada idi. Bəli, evin orada idi. Bu mənim mənzilimi zəbd eləyənin... Şəxsiyyət vəsqəsidir. Baxın, Nərmanov rayonu. Bir dənə bu Nəsimi rayonuna aid bu adamın sənədi yoxdur, Nərmanov rayonu. Bəs məhkəmə nələr qətdana çıxar? Bir dənə orasını deyin mənə. Mən nə bilim, pul verib, deyir, pulla almışıq məhkəmələri. Məhkəmə necə, hansı əsasda qətnamə verib ki, bu evdən onlara pay verir? Mən nə bilim. Bunlar deyir ki, biz pulla almışıq məhkəmələri, bütün hamını, polisi də, icranı da, hamısını. Baxın, bunun köşkünlük vəsiqəsi 1993-cü ildə Yasamal rayonudur. Biz Nəsimi rayonuyuq. Qeydiyyatda və məskunlaşdıq və qeydiyyatda olduğu 12-ci ilə kimi var. 15 dənə möhür var. Sonra bu adam deyir ki, 93-dən mənə aladır ki, hakimi. 93-dən güya mənlə qalır. Bu adam 96-cı ildə Binəqədi rayon rayonundan şey istəyir, nədir, məşğulluq idarəsindən iş istəyir 96-da. 93-də mənlə yaşasaydı bu adam, onda Nəsimi, nədir, məşğulluq idarəsindən iş istəyərdi də. Bu da bunun sənətlərdir. Bu adam deyir ki, 93-də mənlə yaşayırsa, bu adam 2001-ci ildə biz baxırıq Nəsimi 20 saylı tip, nədir, poliklinikaya. Bu adam 2001-ci ildə 3 saylı şəhər poliklinikasından Qubanov küçəsi.
Bunun adres mesajı sesi var. İskra küçəsi, Dalan 3, ev 3. Bildiniz ki, biz Cavad xanda yaşayırıq. Bütün Azərbaycanın kişi geyimləri üzrə kostyumlarını işləmişəm. Pulsuz, vətən üçün deyib işlədim. İndi hanı mən, vətənim.